dünya şöhretli ifaçı Justin Bieber ötən günlərdə toy etdiyi Hailey Baldwin-lə yeni evə köçüb. Big az axşamaza istinadən xəbər verir ki, müğənni evinin görüntüsünü sosial şəbəkədə paylaşıb. Geniş otaqları, bahalı aksesuarları və bir o qədər də sadəliyi ilə diqqət çəkən evdə cütlük 35 min dollara aldığı iki pişi ilə birgə yaşayacaq. Qeyd edək ki, Justin ilə Hailey ötən il evlənsə də özlərinə bu il toy ediblər.